Ben şu paranı Ömer Ufaz Bey senden de, İsa Bey senden de, ben senin, İsa Bey senin devletimizin temizliği için çalıştım. Bugün ben de öz vesilemden istifa veririm ve karşı şeylerimi kabul edeyim. Ama bu komedyanı yığıştırın, yığıştırın. Dedim bəsdi bir yerli bazlıq elədiniz. Bəsdi qoydunuz xalq cəbhəsinin nümayəndələrin gəldi oldu şərişlə ot vətənlərlə ölkəni çapdı taladı. Siz isə boynunuzda alın ki, ben bilmirəm mən bəlliyyat aparmışsınız ya yox. Amma aparmışsınız da çox savadsız, peşəkarcasına aparmamışsınız. Siz dövlətə tabi olmayan qoşunları layiqincə, dinc yoluna, sülh yoluna tabi etdirə bilməmişsiniz. Bunu etiraf edin və lazımdır istifaya da gedin. Məni məzgul eləməyin, mənə inanırsınız. Günləyirəm özümü vururam orada. İntihar edirəm və sizin yenidən Amerika və yaxud Rusiyanın və yaxud Mastol təşkilatı ilə Azərbaycanın müstəqilliyinə gətirdiyiniz qorxanı mən bu hamıya çatdıraram. Öz ölümümdən çatdıraram. Bağlarımı hamıya çatdıraram. Kabeytanı qutarın.